sigara içeceğim ama ya. Şeret sakla. He, yok ya. Adam yediriyor. Yerim be daha, sağ olsun bu kaseti. O da para verdi. Hala, tümene. Tümene. Tabii biraz beğendim. Beni aşk bir bakti gördük tabii. Ver ye, ver ye. Lan da yedim onu. Abi 15 yıl. Galebe bizim uzak gidebiliriz. Galebe bizim. Sıca buradan. Ya yadırma zaten yaşlı dendir. Bak ver ye, vay. Tez ol, şu harda da ol. Tez, sağ az zafraf gele. Görünce. Yediğim şimdi. Atabilirse. Evet. Dil lan, ne atabilirsen o. Ooo. Sen de yardım saatin noktası bu arada. Kankış o bize yardım edilecek. He he, yardım edilecek. Ben de ne? Valla. Yardım edilecek kardeş, kama deriyle de. Öyle beşliğim ama gitti. Valla. Ben ismi Esalesi yapmam. Yo, müftekorlara verme. Müftekorlara verme. Ver buna. Ver buna. Öyle mi? Ha. Buna ver. Buna ver. Uzaktan şeyden çek. Geçek. Ha. Buna ver. Komandirlere çok veriyorsun. Oradan atırsan gelir. 5 kilo 6 kilometre kimi gelir. Patlıyor. 4 kilometre. Sıraya durun, sıraya durun. Gelir 6 kilometre. Zariyat görürsün gelir. Gelir. 500 metreyi bele bele gelir. Zariyatsız. 500 metre. Zariyat olsa her zariyat 1 kilometre yapar. Komandir, ondan başka yakışıları da var da yakın sizin. Yakışıları da var. Bu nedir ki? Böğürleri de var. Böğürleri de var. Onlar boyda da ki. Sen şeyle. Komandir, ne var? Doğuşuyor musun? Burada bir yokta çeksin. Ha geri durun, geri. Biraz geri durun. Geri durun, burada bir yokta çeksin. Ha geri durun, geri. Arkaya durun, arkaya. Hamınız arkaya durun. Ha geri durun, geri. Durun arkaya. Ha geri durun, geri. Ha geri durun, geri. Ha geri durun, geri. Atılış gelir ha. Kral dur, kamanda kusur. Çekil böyle. Para at oğlum kamanda. Geri. Dikkat! Merkeze! Yoldaş kamandı, şirimiz Eyvat'la 836 numaralı her beşlerin atölye ve düzenli mühendisler uçuşçular bataryası sizin emrinize tabi olarak buraya düzenmişti. Rapor verdi batarya komandiri Leytonat İbrahimov. Tamam yoldaş askerler! Zoran yoldaş komandı! Azat! Azat! Allah sen. Yakışık komandı bu ne? Şişik. Yumruk yeri var. Bizden bir tane başlıyor. Allah senden olsun. Onlar yok. 500 gelir. 500 gelir. Onlar 500 gelir. 300 maat sana çümürdü ha, Cəfərov. Bugün hala qubbağı var. Cəfərov qubbaqdan yakıldı. Komandir sen. Verdin ha. Ne verin ha, atak bir neyse o evi yok. Evi yok. Bizim soldatlarımız hamısı yaxşı sağlar. Topçuların da bir samsara diye bu. Ev
burada vuruşmursansa da getirip bunlara verirsen, demeli senin bunların əməyində senin payın var. Allah razı olsun. Sağ ol. Senden çok razıyız. Biz elə bilirik ki, sen bir dakika yaşadığım şehirden demek uşaqların adındandır bu da. Ha, çoğu onlar da, həmin o seninle birlikte olan bizim Azeri övladlarımızın hamısı sağ olsun. Biz elə bilirik ki, o uşaqlar bugün bizim bu döyüşen əskərlərin cərgəsindədir. Biz elə bilirik ki, bugün bunlar çektiği zəhmətdən sənin əməyin var. Sənin əməyini biz indiyə kimi dərk eləməmişik. Ama senin ki oradan bura zahmet çekip gelmişsin, biz şimdi dert edirik ki senin de bunların cenneti emeği var. Senin yüreğin bunların vuran yüreğinden bir cercededir. Sen ki oradan bura bu kadar zahmet çekip gelmişsin, sen gelmeye de bilirdin. Biz seni tanımaya da bilirdik. Biz seni görmeye de bilirdik. Bugün senin için bizim çoxlu Azeri oğlanları var. Hamısı senden de oradan müeyyen vazifelerde müəyyən işlərdə işləyir, səndən də bəlkə də yüksək vəzifədə işləyir, çoxluq qazanırlar, pulları da var. Amma bugün sən ki öz zəhmətinin, o əməyinin bəhrəsini bizim o postlarda, səngərlərdə yatan bu oğlanlarımıza xərcləyirsən, deməli sənin ürəyin də bizimləndir, sənin zəhmətinlə bizimləndir, bizim zəhmətimizdə sənin yerin var, sənin zəhmətini də biz qiymətin. Çox sağ ol. Yaşa, sağ olsun sənin Azərbaycanımızın, eyni zamanda Ağdamın, bizim bu rayonun sənin kimi oğlanları sağ olsun ki, siz onu qiymətləndirmişsiniz. Sağ olun. İndi mən ruslar yanında işləyirəm, yenə də mənim canım, ciyərim, mənim ana vətənimdir. Ana vətənim bu dəqiqə dardadır, ana vətənim nədir? Axeyin ol, qoruyacaq. 100% hamı söz verir. Mənə elədi ki, elə pis şeylə təsir edir ki, məsələn, mən bu moment mən burada olmalıyam. Allah sizin canınızı sağ eləsin. Allah sizə uzun ömür, müharibə qutarsın, qələbə olsun. Hamı öz evinə, eşiyinə. Sən neft çalarsan neft çalar, o siyazənə də siyazənə, Əli Bayramlı Əli Bayramlıya, Bakılı Bakıya. Allah hamısının canını sağ eləsin. Sağ Allah bu boydan hamısı mərdi mərdanə çıxsın. Sağ ol. Sağ ol. Sənin bura gəlməyin, bunların qəlbini açma, qəlbini sevindirməyə dünya da elə bil ki. Mənə o ruhdur. Sabir Azərinin bir sözü var, deyir, köçəcək hamı bu dünyadan, amma səxavət qalacaq, yaxşılıq elə dolan, sülh və ədalət qalacaq, bacar aləmdə sevindir, hamının qəlbini güldür, əməlin nəslinizə bil ki, əmanət qalacaq. Arzum budur ki, həmməşə. Bizi bak bu Azərbaycan xalqın öz övladlarınızı, öz qardaşlarınızı, Azərbaycanınızı yadınızı. Dəl Kərimov İlxan İsa oğlu Sibirdə yaşayan həmvətənlərimizin, Azəri qardaşlarımızın köməyi ilə toplanmış 205 min manat pulu Ağdam cəhbəsində vuruşan qeyrətli vətən oğullarına paylamaq üçün 836 nömrəli Şirin Mirzəyev adına Ağdam rayonundakı 836 nömrəli hərbi hissədə olmuşlar və hissənin komandanlığının məsləhət və göstərişi ilə həmin pullar alayın 4-cü batalyonunun təmir rotasının və artilleriya divizyonunun döyüşçülərinə paylanmışdır. Bu münasibətlə hissənin komandanlığı həmin xeyirxah tədbirə qoşulmuş Sibirli həmvətənlərimizin, Azəri qardaşlarımızın bu humanitar tədbirə qoşulan hər bir Azərbaycanlıya, hər bir Sibirliyə öz təşəkkürünü bildirir, xüsusilə həmin tədbirdə Yusif, Rafael, Şakir, Elxan və Savadxan qardaşları fəal iştirak eləmişlər. Bu münasibətlə onlara öz səmimi arzularını yetirməklə təşəkkürünü və minnətdarlığını bildirir. Allah onların canına sana öz təşəkkürümüzü, öz səmimi minnətdarlığımızı bildiririk. Bir daha sağ ol deyirik. Çox sağ ol. Sağ ol. Hamınıza bizdən çoxlu-çoxlu salam deyirik. Sağ ol. Hə, hə. Hə, hə.